hakimiyyətin kimi qeydiyyatdan keçirmək məsələsini son ana qədər biz bilməyəcəyik. Yəni ki, bizim bütün namizədlər qanunun bütün prosedurları həyata keçirəcəklər, imzaları çox qaydasında toplayıb təhvil verəcəklər. Amma praktikada onu göstərir ki, hakimiyyətin bu məsələdə niyyətli fərqi ola bilər. Bugün Real Partiyasının ofisində növbədən kənar parlament seçkiləri ilə bağlı mətbuat konferansı keçirilib. İlkin olaraq qeyd olunub ki, hərəkat seçki blokunda Real Partiyasının namizədlərindən əlavə Nida Vətəndaş Hərəkatı, D18 və müstəqil namizədlər də yer alacaq. Bugünkü mətbuat konferansımız 9 fevral 2020-ci ilə təyin olunan parlament seçkiləri ilə bağlıdır və bununla bağlı bir neçə müstəqil namizədlər irəli sürəcək öz namizədliyini və deməli Nida Vətəndaş Hərəkatı, D18 Hərəkatı və müstəqil namizədlər olacaq və bununla bağlı biz hərəkat seçki blokunu yaratmışıq. Hərəkat seçki blokunun mərkəzi seçki qərargahı olacaq. Həmin qərargahda könüllülər, müşahidəçilər olacaq və onların koordinatorları təyin olunacaq. Konfransda parlament seçkilərində iştirakla bağlı Azər Qasımlı da öz fikirlərini bildirib. Mən şəxsən geri çəkilmək kimi belə bir fikrim yoxdur. Kimin qarşısında çəkilməliyəm və yaxud nə üçün çəkilməliyəm? Onu mənə başa salan olsa ki, təbii ki, oturub o adamla danışır, bəlkə bilmə, nə isə müzakirə edə bilərdim. Amma mən belə bir predmet görmürəm ki, onu müzakirə edək. Hələ yəni imza kampaniyası gedir və imzalar toplanacaq, qeydiyyat məsələsi olacaq. Qeydiyyatdan sonra baxarıq. Amma bir məsələni mən burada qeyd etmək istəyirəm. Deyəsən, dostlarımız qeyd etmədir, səhv etməmişsən. Əgər ilərdən deyəlim ki, hər ikimizi, indi söhbət tək bizdən getmir, digər dairələrə də bu aiddir, qeydə alsalar və hər iki blokun nümayəndələri, mən hesab edirəm ki, ona baxmalıdırlar ki, əgər həqiqətən bir dəyişiklik etmək istəyirlərsə, ən azı həmin dairədə, yaxud fərqli-fərqli dairələrdə, ilk növbədə ona baxmalıdırlar ki, kim favoritdir həmin dairədə. O favoriti müəyyən etmək lazımdır. Favoriti müəyyən edəndən sonra artıq, yəni məhz bundan sonra danışmaq olar ki, kimsə geri çəkilməlidir, kimsə qalmalıdır. Təbii ki, könül istərdi ki, hər dairədə bir namizəd olsun müxalifəti təmsil edən, amma indi vəziyyət belədir. Ona görə mən düşünürəm ki, ən yaxşı burada formula ondan ibarətdir ki, favorit olan namizədin xeyrinə, favorit olmayan namizəd öz namizədini geri götürsün. Mən də çalışacağım ki, bu seçkilərdə favorit olun. Hakimiyyətin kimi qeydiyyatdan keçirmək məsələsini son ana qədər biz bilməyəcəyik. Yəni ki, bizim bütün namizədlər qanunun bütün prosedurları həyata keçirəcəklər, imzaları çox qaydasında toplayıb təhvil verəcəklər. Amma praktikada onu göstərir ki, hakimiyyətin bu məsələdə niyyətli fərqi ola bilər. Heç bəlli deyil ki, ümumiyyətlə, son nəticədə dairələr üzrə nə qədər müxalif namizəd qeydiyyatdan keçiriləcək. Və Azər bəyin də dediyi kimi, bu artıq soranın məsələsidir. Və daha uğur ehtimalı daha çox olan namizədin xeyrinə geri çəkmək məsələsi müzakirə oluna bilər. Kanalımıza müsahibə verən Mehman Hüseynov isə bildirib ki, biz ilkin uğura bundan öncəki seçkilərdə nail olmuşuq və bu seçkiyə də daha ciddi və böyük komanda ilə qatılacaq. Biz ilkin uğurumuzu görə bildik, ilkin uğura nail ola bildik, ilkin nəticələr əldə edə bildik. Bu nədən ibarətdir? İnsanların fəal olması, insanların seçkilərinin yuxudan oyanması, prosesə qatılması, insanlarda seçkilərə qarşı marağın maraq oyatması. Biz onları hamısını əldə edə bildik, parlament seçkilərinə də gedirik. Artıq bu seçkilərin fəallığından, seçkilərin ayıq sahib olmağından fürsətli istifadə edib. Parlamentdə daha ciddi, daha böyük komandayla, daha da məsuliyyətli qatılacaq və əlbəttə ki, mənim istədiyim insanlar ayıq sahib olmasıdır, insanların bu ölkədə olan problemlərə birgənə yanaşmamasıdır. Yəni, istəyirəm ki, hamı fəal olsun, hamı öz sözünü deyə bilsin, hamı
yəni qorxu hissini də öldürmək lazımdır vətəndaşlardakı. Yəni burada qorxacağı bir heç nə yoxdur. Çünki itirəcəyimiz heç nə yoxdur. Ona görə də etiraz etmək lazımdır. Düzgün, yəni haqsızlıq harda baş verirsə ona etiraz etmək lazımdır. Sözün düzünü deməyə qorxmaq lazım deyil. Yəni mən bir siyasətçi kimi istəmirəm çıxış edim ki, biz seçki yolla burada dəyişiklik edəcəyik yoxsa küçə etirazlarından. Mən düşünürəm ki, etiraz aksiyaları da lazımdır, seçkilər də lazımdır. Yəni biz insanlar haçan cəmiyyət hazır olacaq və biz o nöqtəyə cəmiyyəti hazırlamalıyıq. Mən məhəllə-məhəllə mən öz ərazimə gəzməliyəm, vətəndaşları çağırmalıyam ki, qardaş, gəlin bir görüşək, dərdləşək, problemlərini dinləyək. Onları biz o uğura nail ola bildik. Yəni, əsas olur. Mənim üçün əsas olur. Son olaraq, vətəndaşları seçki prosesində könüllü, müşahidəçi və ən əsası seçki kimi aktiv iştirak etməyə çağırır. Yalnız kütləvi siyasi iştirak Azərbaycanda fundamental dəyişiklikləri prosesini başlada bilər.